Qida istehsalı müəssərləri ilə bağlı yeni standartlar müəyyənləşdirilib. Standartlarda bu sektorda çalışan işçilərin sağlamlıq vəziyyətlərindən tutmuş, müəssərlərin yerləşdiyi məkana qədər bir sıra məsələlər öz əksini tapıb. Bəz hansı xəstəliklərlə bu sahədə işləmək olmaz. Qida istehsalı müəssərlərində çalışmalarına qadağa qoyulan xəstə işçilərin kateqoriyaları müəyyənləşdirilib. Sahibkar tibbi müayinə kartını aldıqdan sonra Deməli, bir neçə xəstəliklər üzrə, yoluxucu xəstəliklər, dəri zöhrəvi xəstəliklər, burun-qulaq terapiyə, bu xəstəliklər üzrə mərkəzi rayon xəstəxanasının poliklinikasında müayinələrdən keçir və ən axırda müraciət edir bizə. Biz həmin kartı, tibbi müayinə kartını e, aparat vasitəsilə araşdırırıq ki, bu bütün müayinələrdən keçir. Sonra bizim tərəfimizdən, yəni Gigeneptemo mərkəzinin direktoru kimi